Salam əziz uşaqlar, bizim bugünkü mövzumuz periferik sinir sistemi mövzusunda olacaqdır. Əziz uşaqlar, bildiyiniz kimi orqanizmimizin hər hansı bir nahiyəsinə xarici mühitdən hər hansı bir qıcıq təsir göstərdikdə bizim orqanizmimizdə müxtəlif reflekslər yaranır və bu reflekslərin yaranmasında həm mərkəzi, həm də periferik sinir sistemi iştirak edir. Yadızdaykən İnsanın sinir sistemini biz anatomik cəhətdən iki hissəyə bölmüşdük, mərkəzi sinir sistemi və periferik sinir sistemi. Mərkəzi sinir sistemi deyəndə baş beyin və onurğa beyni nəzərdə tutulurdu. Periferik sinir sistemi dedikdə isə baş və onurğa beynindən çıxan, yəni mərkəzi sinir sistemindən kənara çıxan sinirlər və sinir düyünləri nəzərdə tutulurdu. Gəlin bu slaytda həmin hissələri bir dəqiqə nəzərdən keçirdək. Mərkəzi sinir sistemi deyəndə baş beyin və onurğa beyin, periferik sinir sistemi dedikdə isə sinirlər və sinir düyünləri nəzərdə tutulur. Əziz uşaqlar, sinirlər periferik sinir sistemində dedik ki, sinirlərdən və sinir düyünlərindən təşkil olunubdur. Sinirlər neyronların mərkəzi sinir sistemindən kənarda yerləşən uzun çıxıntılarından ibarətdir. Funksiyasına görə biz sinirləri 3 qrupa bölürük. Hissi sinirlər, hərəki sinirlər və qarışıq sinirlər. Hissi sinirlər hissi neyronların uzun çıxıntılarından ibarət olub, impulsları mühitdən mərkəzə ötürmək funksiyasını yerinə yetirir. Hərəki sinirlər isə hərəki neyronların aksonlarından ibarət olub, impulsu mərkəzdən işçi orqana çatdırmaq funksiyasını yerinə yetirir. Qarışıq sinirlər isə həm hissi, həm hərəki neyronların uzun çıxıntılarından ibarət olub, impulsları hər iki istiqamətdə, yəni mühitdən mərkəzə, mərkəzdən mühitə doğru ötürülməsini təmin edir. Uşaqlar, sinir sistemi funksional baxımdan da iki şöbəyə ayrılır. Bu, somatik sinir sistemi və bir də vegetativ avtonom sinir sistemi. Soma sözünün mənası bədən deməkdir. Artıq siz əvvəlki dərslərdən bunu bilirsiniz. Somatik sinir sistemi bizim iradi hərəkətlərimizi idarə edir, skelet əzərlərinin dərinin tənzimləməsində iştirak edir. Yəni, onun işi əsasən iradidir. Əzələmi istəsəm qolumu bükərəm, istəməsəm bükmərəm. Bu, mənim iradəmə tabi olan hərəkətlərdir. Vegetativ və ya avtonom, avto sözünün mənası özü deməkdir. Bu sinir sistemi isə daxili orqanların işinin tənzimləməsində iştirak edir və onun işi əsasən qeyri-iradidir, yəni insanın iradəsinə tabi olmadan sinir sistemi özü bu işi idarə edir. Vegetativ sinir sistemi, yəni avtonom sinir sisteminin isə özünün iki şöbəsi var. Parasimpatik sinir sistemi və simpatik sinir sistemi. Uşaqlar, gəlin somatik sinir sistemi ilə və avtonom sinir sistemində sinir impulsunun getdiyi refleks qövsündə olan fərqi nəzərdən keçirdək. Şəkildən gördüyünüz kimi biz slaytda iki refleks qövsü verilmişdir. Refleksi biz ortadan, yəni bölsək şəkili, A şəkli alınır və bir də bizdə B şəkli alınır. A tərəfdə biz somatik sinir sistemində sinir impulsunun refleks qövsündə getdiyi yolu çəkmişik. B şəklində isə vegetativ sinir sistemində, yəni həmin deməli, impulsun getdiyi yolu yəni qeyd eləmişik. Gəlin baxaq görək ki, somatik sinir sistemində hissi neyronun əldə etdiyi, qəbul etdiyi sinir impulsu işçi orqana necə çatdırılır? Təbii ki, birinci növbədə hissi neyronun dendritlərin uclarında yerləşən reseptor sahədə qıcıq impulsa çevrilir və həmin reseptor sahədə olan sinir impulsu sinir hissi sinir yolu ilə mərkəzi sinir sisteminə yəni çatdırılır. Mərkəzi sinir sisteminə daxil olmuş həmin impuls mərkəzdə ara neyronuna ötürülür. Ara neyron isə həmin impulsu hərəki neyrona ötürür. Hərəki neyron isə hərəki sinir yolu vasitəsilə impulsu işçi orqana ötürür. Uşaqlar, diqqətlə baxsanız şəkildə hissi neyronun cisimləri mərkəzi sinir sistemindən kənarda yerləşir və onun hissinin dendriti, nə də onun cismi mərkəzi sinir sisteminə heç vaxt daxil olmur. Hərəki sinir isə, fikir versəniz, deməli, somatik sinir sistemində mərkəzi sinir sistemində impulsu əldə etmiş hərəki neyron
impulsu bilavasitə işçi orqana çatdırır, yəni yolda qırılma baş vermir. Deməli, bu refleksdən bizə aydın olur ki, somatik sinir sistemində, mərkəzi sinir sistemində impulsu əldə etmiş hərəki neyron impulsu birbaşa işçi orqana çatdırır və hərəki sinir yolunda yalnız bir hərəki neyron iştirak edir. Avtonom sinir sistemində isə, təbii ki, yenə də refleks göğsü bizə reseptor sahə ilə başlayacaq. Reseptor sahə dendritlərin uclarında olan bir sahə idi ki, hansı ki qıcığı impulsa çevirir. Reseptor sahə ilə qəbul olunmuş deməli, qıcıq impulsa çevirdikdən sonra hissi sinir yolu ilə mərkəzi sinir sisteminə daxil olur. Yəni, hissi sinir yolu həm somatik, həm də vegetativ sinir sistemində eynidir. Və mərkəzə daxil olduqdan sonra, təbii ki, alınmış impuls hərəki yolu ilə işçi orqana çatdırılmadı. Lakin bu zaman mərkəzi sinir sistemində impulsu əldə etmiş, yəni impulsu götürmüş birinci hərəki neyron mərkəzdən çıxdıqdan sonra işçi orqana çatmır, o yolda qırılır və impulsu növbəti ikinci hərəki neyrona ötürür və ikinci hərəki neyron isə işçi orqana çatdırır. Deməli, avtonom və somatik sinir sisteminin hissi sinir yollarında fərq olmasa da, onların hərəki sinir yollarında fərq var. Belə ki, artıq qeyd elədik ki, somatik sinir sistemində hərəki yolda yalnız bir hərəki neyron iştirak etdiyi halda, vegetativ sinir sistemində isə hərəki sinir yolunda iki hərəki neyron iştirak edir. Qeyd elədik ki, vegetativ sinir sisteminin özünün iki şöbəsi var. Parasimpatik və bir də simpatik şöbələri var. Fərq eləməz, parasimpatik və yaxud da simpatik sinir sistemində hər ikisində birinci hərəki neyron mərkəzi sinir sisteminin özündə olmalıdır. İkinci hərəki neyron isə mərkəzdən kənarda yerləşməlidir. Bu baxımdan parasimpatik sinir sistemi ilə simpatik sinir sisteminin özünün həm quruluşunda, həm də yerinə yetirdiyi funksiyalarda yəni fərqlər yaranır. Və uşaqlar, təbii ki, vegetativ sinir sistemində slayda diqqətlə baxsanız görəcəyik ki, göy rəngdə göstərilmiş hissələr beyin kötüyü və onurğanın oma şöbəsidir ki, həmin şöbələrdə parasimpatik sinir sisteminin birinci hərəki neyronları yerləşir, lakin ikinci hərəki neyron isə işçi orqanın yaxınlığında ya da onun divarlarında yerləşir. Deməli, parasimpatik sinir sistemində birinci hərəki neyronun aksonu ikinci hərəki neyronun aksonundan uzun olacaqdır. Lakin simpatik sinir sistemində isə onun birinci hərəki neyronları onurğa beyninin ya döş ya da bel şöbələrində yerləşir. İkinci hərəki neyron isə onurğa beynin önü ilə uzanan sinir zəncirində yerləşir. Və ikinci hərəki neyron impulsu aldıqdan sonra birbaşa işçi orqana impulsu ötürür. Deməli, simpatik sinir sistemində isə birinci hərəki neyronun aksonu qısa, ikinci hərəki neyronun aksonu daha uzun olacaqdır. Qeyd etdiyim kimi, parasimpatik və simpatik sinir sistemi funksional baxımından da bir-birindən fərqlənirlər. Belə ki, onlar antagonist fəaliyyət göstərir, yəni bir-birinə zid formada fəaliyyət göstərirlər. Gəlin, bir neçə misal nəzərdən keçirdik. Məsələn, əgər simpatik sinir sistemi ürək yığılmalarını tezləşdirirsə və yaxud da qüvvətləndirirsə, parasimpatik sinir sistemi ürək yığılmalarını yavaşıdır və onun zəiflətməsinə səbəb olur. Simpatik sinir sistemi qan damarlarını daraltdığı halda parasimpatik isə qan damarlarını genəldir. Simpatik sinir sistemi mədə əzərlərinin yığılmasını zəiflədirsə, mədə şirəsinin ifrazını zəiflətdiyi halda parasimpatik sinir sistemi isə bu proseslərin sürətlənməsinə gətirib çıxardır. Eyni zamanda, əgər simpatik sinir sistemi bağırsaqlarının dalğavari hərəkətini zəiflədirsə, parasimpatik sinirlərlə gələn impulslar isə bağırsağın dalğavari hərəkətini, yəni peristaltikasını gücləndirir. Göz bəbəklərinin genəldilməsi simpatik sinir sistemi tərəfindən həyata keçirdiyi halda, parasimpatik sinir sistemi isə göz bəbəyinin daralmasını yəni, gətirib çıxardı. Ümumiyyətlə, əziz uşaqlar, orqanizmimizdə gedən bütün vegetativ reaksiyaların birgə vəhdət şəklində yəni, həyata keçirilməsi həm mərkəzi, həm də periferik sinir sisteminin birgə fəaliyyəti nəticəsində mümkündür. Məsələn, belə bir misal nəzərdən keçirək. Əgər insanın balıq sümüyü insanın damağına batarsa,
Bu zaman mimiki, üzdə olan mimiki əzərlərin yığılması hesabına sifətimizdə əzab yəni ifadəsi yaranacaqdır. Ürək vurğularının sayı artmağa başlayacaqdır. İnsan əli ilə, dili ilə sümüyü çıxartmağa çalışacaqdır. Mədə şirəsinin və ağız şirəsinin ifrazı zəifləyəcəkdir. Yəni, baş vermiş bu dəyişikliyə orqanizmdə olan bir neçə reflekslər kompleks şəkildə yəni cavab verirlər. Və bütün bunlar sinir sisteminin vəhdət şəklində fəaliyyət göstərini göstərir və sinir sisteminin bütün şöbələri bir-birləri ilə neyronların qapalı zənciri vasitəsilə əlaqə saxlayır. Əziz uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ev tapşırığını qeyd etməyi unutmayın. Sağ olun, gələn görüşlərə qədər. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu oksidlərin təsnifatı, adlandırılması və fiziki xassələri olacaqdır. Qeyri-üzvi birləşmələr iki yerə bölünürdü. Bəsit maddələr, bir də mürəkkəb maddələrə. Mürəkkəb maddələr oksidlər, əsaslar, turşular, duzlar olaraq dörd yerə bölünür. Bugünkü dərsimiz oksidlər haqqında olacaqdır. Oksidlər İki elementdən biri oksigen olan mürəkkəb maddələrdən ibarətdir. Lakin oksidlərdə oksigen mənfi 2 oksidləşmə dərəcəsindədir. Nə deməkdir oksidləşmə dərəcəsi? Element elektron verdikdə müsbət yüklənir, elektron aldıqda mənfi yüklənir. Bax, bu elementin alıb verdiyi elektronun sayı qədər şərti yüklərə oksidləşmə dərəcəsi deyirik. Yəni, oksigenin oksidləşmə dərəcəsi mənfi 2-dir. O deməkdir ki, oksigen digər elementdən 2 elektron alır. Yəni, hər bir oksigen 2 elektron alır. İki elementdən biri oksigen olan digər maddələrdə vardır. Məsələn, peroksidlər. Peroksidlərdə oksigenin oksidləşmə dərəcəsi mənfi 1-dir. Məsələn, natrium peroksid, hidrogen peroksid, barium peroksid. Bunlarda oksigenin oksidləşmə dərəcəsi mənfi 1 olduğu üçün bunlar oksid deyildir. Elə də kalium superoksid, orada oksigenin oksidləşmə dərəcəsi mənfi 2-də 1-dir. Oksigen difloriddə oksigenin oksidləşmə dərəcəsi müsbət 2-dir. Bunlar da oksid deyillər. Deməli, o zaman iki elementdən biri oksigen olan mürəkkəb maddələr oksid hesab olunur ki, orada oksigenin oksidləşmə dərəcəsi mənfi 2 olsun. Oksidlər öz növbəsində duz əmələ gətirməyən və duz əmələ gətirən olaraq iki yerə bölünür. Duz əmələ gətirməyən oksidlər turşu və əsaslarla qarşılıqlı təsirdə olmurlar. Amma duz əmələ gətirən oksidlər həm turşularla, həm də əsaslarla qarşılıqlı təsirdə olub, duz əmələ gətirirlər. Duz əmələ gətirən oksidlərdə əsas oksidlər, turşu oksidləri, amfoter oksidlər və qarışıq oksidlər olaraq dörd yerə bölünür. Duz əmələ gətirməyən oksidlərə misal olaraq göstərmək olar diazot monoksid, azot monoksid, karbon monoksid və silisium monoksid. Bu dördünü bilsəniz kifayətdir. Bunlar turşularla, bir də əsaslarla qarşılıqlı təsirdə olmurlar. Lakin bunların içərisində dəm qazı istisna olaraq qələvlərlə qarşılıqlı təsirdə olur və dəm qazının natrium hidroksidlə reaksiyasından formiat turşusunun natrium duzu alınır. Formiat turşusu üzvi turşudur və bu da onun duzudur. Duz əmələ gətirən oksidlər, onlar dedik ki, dörd yerə bölünür. Əsas oksidlər, birinci əsas oksidlər, turşu və turşu oksidləri ilə qarşılıqlı təsirdə olub duz əmələ gətirən oksidlərə əsas oksidlər deyirlər. Əsas oksidlər birinci və ikinci qrup elementləri, ikinci qrupdan berilyum və çinki çıxmaq şərti ilə və digər metalların oksidləri hesab olunurlar. Bunlar da öz növbəsində iki yerə bölünür. Su ilə reaksiyaya girə bilənlər, su ilə reaksiyaya girməyənlər. Su ilə reaksiyaya girənlər, birinci qrup əsas yarım qrup elementləri olan qələvi metalların oksidləri, bir də ikinci qrupda qələvi torpaq metalların oksidləridir. Məsələn, litium oksid, natrium oksid, kalium oksid, rubidium oksid, kalsium oksid,
barium oksit, stronsium oksit. Gördüyünüz kimi mən elementin adını dedim, bir de oksit sözü dedim. Bunlar sabit valentli elementler olduğu için elə bu cür adlanırlar. Yəni sabit valentli elementlerdə biz elementin adını deyirik, sonra oksit sözü əlavə edirik. Yəni orada rəqəm işlətmirik. Lakin dəyişkən valentli elementlərdə elementin adını deyib, sonra valentini deyirik, sonra oksid sözü əlavə edirik. Adi şəraitdə su ilə reaksiyaya girməyən əsas oksidlərdən, məsələn, magnezium oksid, mis 1 oksid, mis 2 oksid, dəmir 2 oksid, xrom 2 oksid, mangan 2 oksid, civə 2 oksid hesab olunur. Burada magnezium oksid o birlərdən fərqli olaraq az da olsa suda həll olur. Lakin bu oksidlərin heç birisi suda demək olar ki, heç cüzi də olsa həll olmurlar. Bunlar hamısı əsas oksidlərdir. Bir şeyə diqqət edin. Biz dəmirdir, xromdur, mangandır. Onun başqa valentli oksidlərinin amfoter və turşu oksidləri olan nümayəndələrini də sizə göstərəcəyik. Amma nəzərdə tutun ki, dəmirdir, xromdur, mangandır. İki valentli oksidləri bunların əsas oksid hesab olunur. Bunlara niyə əsas oksidlər deyirlər uşaqlar? Çünki bunlar su ilə, hansılar ki su ilə qarşılıqlı təsirdə olurdu, su ilə qarşılıqlı təsirdə olmayanları demirik. Su ilə qarşılıqlı təsirdə olanları deyirik. Onlar su ilə birləşdikdə suda həll olan əsas, yəni qələvilər əmələ gətirirlər. Amma su ilə qarşılıqlı təsirdə olmayan əsas oksidlər, onlar bilavasitə su ilə reaksiyaya girməsə də dolayı yolundan onların hidroksidləri alınır. Bax, göründüyü kimi dəyişkən valentli elementlərin oksidini oxuyanda, məsələn, mis 1 oksid, yazılışda belə yazırıq. Mis, mötərzədə Roma rəqəmi ilə 1, sonra oksid sözünü yazırıq. Və yaxud mis 2 oksid, yazılışda belə yazılır. Amfoter oksidlər, amfoter oksidlər həm turşu və turşu oksidləri ilə, həm də əsas qələvi və əsas oksidlərlə qarşılıqlı təsirdə olub duz əmələ gətirən oksidlərdir. Bunlar ikili təbiətlidir. Yəni turşularla qarşılıqlı təsirdə özlərini əsas oksid kimi aparır, əsasla qələvilərlə qarşılıqlı təsirdə olduqda özlərini turşu oksidi kimi aparırlar. Bunlar hansılardır? Berilyum oksid, sink oksid, alüminium oksid. Burada bunlar sabit valentlidir deyim, biz rəqəm işlətmədik. Amma növbəti nümayəndələr dəyişkən valentli olduğu üçün biz onların valentliyini rəqəmlə ifadə edəcəyik. Dəmir 3 oksid, mangan 3 oksid, mangan 4 oksid, qurğuşun 2 oksid, qurğuşun 4 oksid, qalay 2 oksid, qalay 4 oksid və s. Gördüyünüz kimi dəmir, mangan, bir də xromun İki valentli oksidləri əsas oksid idi, lakin onların üç valentli oksidləri amfoter oksiddir. Hətta manganın dörd valentli oksidi də amfoter oksid hesab olunur. Amfoter oksidlərin heç biri su ilə qarşılıqlı təsirdə olmur. Turşu oksidləri əsasən qeyri-metalların oksididir. Bunlar qələvilərlə və əsas oksidlərlə qarşılıqlı təsirdə olub duz əmələ gətirən oksidlərdir. Bunlara misal olaraq qeyri metalların oksidlərini karbon 4 oksid, silisium 4 oksid, azot 3 oksid, azot 4 oksid, azot 5 oksid, fosfor 3 oksid, fosfor 5 oksid, kükürt 4 oksid, kükürt 6 oksid, xlor 7 oksid, xrom 6 oksid, mangan 7 oksid və s. göstərə bilərik. Gördüyünüz kimi xrom və mangan metaldır. Hansı metallar ki müxtəlif valentlikdə oksidlərə əmələ gətirir. Onların ən aşağı valentlikdə oksidləri əsas oksid hesab olunur. Məsələn, xromdur, mangandır. İki valentli oksidləri əsas oksidləridir. Lakin bunların üç valentli oksidləri, manganın da dörd valentli oksidi, amfoter oksid hesab olunur. Lakin dörddən yuxarı valentlikdə metal oksid əmələ gətirirsə, həmin oksidlər turşu oksidləri hesab olunur. Məsələn, xrom 6 oksid, mangan 7 oksid. Bunlar turşu oksidləri hesab olunur. Bunlara niyə turşu oksidləri deyirik? Çünki bunlar su ilə reaksiyaya girdikdə müvafiq turşulara çevrilirlər. Ona görə bunlara turşu anhidridləri də deyirlər. Yəni susuz turşu. Lakin
Bunların içərisində, deməli bunların hamısı su ilə reaksiyaya girib turşu verə bilir. Bir dənə silisium 4 oksid su ilə reaksiyaya daxil olmur. Silisium 4 oksid qumun gelin əsas tərkib hissəsidir. Əgər o su ilə reaksiyaya girib metasilikat turşu əmələ gətirsəydi, onda planetimizin ilə hər tərəfi metasilikat turşusu olardı. Qeyri metal oksidlərini Yunan rəqəmləri ilə də ifadə edərək oxuyuruq. Məsələn, mono sözü Yunanca 1 deməkdir, di sözü 2, tri 3, tetra 4, penta 5, heksa 6, hepta 7 deməkdir. Birinci deməli, elementi indeksində heç nə yoxdursa, ona da mono sözü demirik, sadəcə elementin adını deyirik, amma növbətlərdə bunu işlədəcəyik. Məsələn, karbon dioksid, silisium dioksid, diazot trioksid, azot dioksid, diazot pentoksid, difosfor trioksid, difosfor pentoksid, kükürt dioksid, kükürt trioksid, dixlor heptaoksid və s. bu cür deməli adlandırırıq. Bunlar metal oksidləri olduğu üçün onları digərləri kimi adlandırmayacaq, sadəcə valentli ilə adlandıracaq. Bir də var qarışıq oksidlər. Qarışıq oksidlər metalların müxtəlif valentlikdə oksidlərinin birləşməsindən əmələ gəlir. Bunların heç biri su ilə reaksiyaya girmir. Məsələn, bax burada qurğuşun 2O3, qurğuşun 2 oksidlə qurğuşun 4 oksidin birləşməsindən əmələ gəlir. Mangan 3O4, 2 mol mangan 2 oksidlə 1 mol mangan 4 oksidin birləşməsindən olan oksiddir. Ferrum 3O4, bu dəmir 2 oksidlə dəmir 3 oksidin birləşməsindən olan oksiddir. Ona görə bunu elə oxuyanda da deyirik, dəmir 2 3 oksid. Gəlin bunların oksidlərin qrafik formullarına baxaq. Qrafik formul elementlərin valentlişlərinə görə hansı ardıcılıqla birləşməsini göstərir. Məsələn, natrium oksid, burada natrium 1 valentlidir, oksigen 2 valentlidir. Ona görə oksigen 2 rabitə ilə natrium atomları ilə birləşmişdir. Magnezium oksid, magnezium 2 valentlidir, oksigen 2 valentlidir. Hər ikisi bir-biri ilə 2 rabitə ilə birləşir. Karbon 4 oksiddə karbon 4 valentli olduğu üçün hər iki tərəfə 2 rabitə ilə birləşir. Yəni 4 rabitə ilə birləşir və oksigenlərin də hər biri 2 valentli olduğu üçün 2 kimyəvi rabitələrlə birləşirlər. Alüminium oksid, gördüyünüz kimi burada alüminium 2 ədəddir, oksigen 3 ədəddir. Ona görə tək cüt rəqəmlər olduğu üçün əvvəlcə alüminium atomları bir-biri ilə oksigen vasitəsi ilə birləşir. Yerdə qalır 2 oksigen. Onlar da simmetrik olaraq biri bir alüminiuma, biri də digər alüminiuma 2 rabitə ilə birləşirlər. Bu, bunların oksidlərin qrafik ifadələridir. Gəlin peroksidlərin də qrafik ifadəsinə baxaq. Peroksidlərdə dedik ki, onlar oksid deyildir. Çünki onlarda oksigen oksigenə birləşir. Oksidlərdə oksigen atomları digər element atomları ilə birləşir. Lakin peroksidlərdə bax bu cür oksigen oksigenə birləşən körpü vardır. Oksigen oksigenə birləşir və digər valentli qolları ilə də digər atomlara birləşir. Elə də hidrogen peroksidə oksigen oksigenə birləşir və hər biri bir rabitə ilə hidrogenə birləşir. Baryum 2 valentlidir və bir baryum 2 rabitə ilə oksigen körpüsünə bax bu cür birləşir. İndi isə oksidlərin fiziki xassələrinə baxaq. Suda həll olmaları hər birisi haqqında mən dedim. Oksidlər müxtəlif rənglərə malik olur. Məsələn, alüminium oksid ağ rəngli tozdur, magnezium oksid ağ rəngli tozdur, elə də çink oksid ağ rəngli tozdur. Lakin mis 2 oksid qaradır, mis 1 oksid qırmızıdır, dəmir 3 oksid qırmızı qonura çalan rəngdədir. Eyni zamanda xrom 3 oksid yaşıl rəngdədir, azot 4 oksid qonur rəngli qazdır və s. Və oksidlər aqregat halları ilə də fərqlənir. Adi şəraitdə, məsələn, bərk olanlar, bütün metalların oksidləri, yəni götürsək, əsasi oksidlər, amfoter oksidlər, qarışıq oksidlər hamısı bərk haldadır. Qaz halda olanlar, məsələn, karbon qazı, bəzi oksidlər tarixi adlarla da adlanır. Məsələn, karbon qazı, karbon 4 oksid, dəm qazı, karbon 2 oksid, kükürt qazı,
kükürt qazı SO2 ilə işarə olunur. Tarixi adı kükürt qazı, amma belə oxusa kükürt, 4 oksid və ya kükürt dioksid deyirik. Maya şəklində olanlar var, kükürt 6 oksid, xlor 7 oksid, azot 5 oksid və s. Uşaqlar, dərsimiz bu qədər. Sağ olun, sağlıqla qalın. Hello, dear friends. I'm very glad to see you at our today's English lesson. I hope you are all fine and you sit closer to learn different and at the same time interesting information from today's lesson. The name of the topic is Ordinary Lives with Internet from Unit 2 Communication, Lesson 3. Children, can you imagine your life without internet or maybe computer devices? Of course, no, because it's a part of our life. I want to investigate two questions with you. First, what is the importance of the using internet? And the second one, what are the advantages and disadvantages of the using internet? Please, help me, children. Importance of internet. There are four fields, as you see on our board: education, medicine, business, and leisure time. Of course, these fields we can't imagine without internet. The internet has changed everything, beginning with business, education, government, healthcare, and even the ways in which we interact with our loved ones. It has become one of the key drivers of social evolution. The internet is a global network of computers and other electronic devices. With the internet, it's possible to access almost any information, communicate with anyone from anywhere in the world. You can do all this by connecting a computer to the internet, which is called going online. When someone says the computer is online, it means that this computer connects to the internet. There is almost no limit to what you can do online. For example, you can do your shopping or maybe communicate with your schoolmates or maybe family members and etc. Let's discuss the second question. What are the advantages and disadvantages of using the internet? So, you see, our table consists of two parts: advantages and disadvantages. Advantages: communication, entertainment, learning resources, easy sharing, and of course, online shopping. Disadvantages: viruses, leakage of private information, addiction, exposure to adult content. Of course, children, maybe you have your own opinions about disadvantages and advantages of using the internet, and you can continue this table. Children, now we will continue with our grammar section. Passive voice of modal verbs. Simple passive with modal verbs. Please remember passive voice. How can we form passive voice? Of course, by subject plus be and past participle. And now we add to this formula just modal verbs. Here with dark blue color is given formula of passive voice with modal verbs. Modal verb plus be plus past participle. So, you know, modal verb can, may, must, etc. be and past participle. You know, children, past participle, according to the forming past participle, verbs are divided into two groups: regular verbs and irregular verbs. Regular verbs are formed by adding suffix ed to the end of the verbs, for example, play, play. And irregular verbs that we form by changing the root of the verb, for example, write, written. Active verb, can see. Passive verb, can be seen. Example, that painting can be seen in the Louvre. Should do, should be done. The work should be done on time. Would sell, would be sold. The tickets would be sold there if possible.
Might finish, might be finished. It might be finished by next week. Must pay, must be paid. Employees must be paid on the last day of the month. So, children, if you understand this grammatical material, let's repeat. Active form of can adapt, and passive form can be adapted. Could teach, could be taught. May dress, may be dressed. Might understand, might be understood. Must read, must be read. Should tell, should be told. Assignment. Please try to write sentences in the passive voice using modal verb. Dear children, I have completed my today's lesson. Please take care of yourself and your family members. See you next lesson. Bye. Salam əziz 8-cilər. Hər birinizi xoş gördük. Coğrafiyadan bugünkü mövzumuz xəritələrdə təsvir üsulları və xəritələrin təsnifatıdır. İlk öncə gəlin, xəritələrdə təsvir üsulları mövzusuna nəzər yetirək. Bilirik ki, əraziləri təsvir etmək üçün kartografik təsvirlərdən, plan, xəritə, qlobuslardan istifadə edirik. Yer səthində olan obyektləri şərti işarələrin köməyi ilə plan və xəritələr üzərinə köçürürük. Ümumiyyətlə, plan kiçik əraziləri, xəritə böyük əraziləri təsvir edir və xəritədə müxtəlif təsvir üsulları vardır. Hansı ki, həmən təsvir üsulları vasitəsilə yer səthində olan obyektlər, eləcə də müəyyən fərqli ərazilər xəritələr üzərinə köçürülür. Xəritədə istifadə olunan təsvir üsullarına nöqtələr üsulu, izoxətlər üsulu, areal üsulu, hərəkət xətləri üsulu, keyfiyyət fonu üsulu aid edilir. Gəlin onlara ayrı-ayrılıqda nəzər yetirək. Keyfiyyət fonu üsulu. Keyfiyyət fonu üsulu ilə ərazinin ayrı-ayrı keyfiyyətlərinə, əlamətlərinə görə fərqlənən ərazilər xəritələr üzərində göstərilir. Belə ki, fiziki xəritələrdə dağların, düzənliklərin rəng çalarlarına görə dəyişməsini müəyyən edə bilərik. Belə ki, xəritələrdən qəhvəyi rəngin tündlüyü artdıqca dağların hündürlüyü də artır və biz həmin o keyfiyyətləri keyfiyyət fonu üsulu ilə xəritələrə köçürürük. Eləcə də iqlim xəritələrində yağıntıların paylanması. Məsələn, gördüyümüz bu sxemdə Naxçıvan Muxtar Respublikasının yağıntılarının paylanması təsvir olunub və biz rəng çalarlarına nəzər yetirsək, ərazinin hansında yağıntının az, hansı ərazidə isə yağıntının çox olduğunu müəyyən edə bilərik. Digər təsvir üsulu hərəkət xətləri üsuldur. Hərəkət xətləri üsulu ilə yer səthində müəyyən istiqamətə, müəyyən hərəkətə malik olan ərazilər təsvir olunur. Məsələn, okean cərəyanlarının təsvir edilməsi, avtomobillərin, qatarların hərəkət xətlərinin təsvir edilməsi, eləcə də hakim küləklərin istiqamətinin müəyyən edilməsi, eləcə də faydalı qazıntıların daşınmasının xəritələr üzərində təsviri. Biz gördüyümüz bu xəritədə isti və soyuq cərəyanların təsviri verilmişdir və onların hərəkət xətləri vasitəsilə hansı istiqamətdə hərəkət etdiklərini müəyyən edə bilərik. Digər üsul nöqtələr üsuludur. Nöqtələr üsulunda əsasən kəmiyyət və say göstəricilərinə görə fərqlənən əraziləri xəritə üzərinə köçürə bilərik. Belə ki, əhalinin sayının müəyyən edilməsi. Eləcə də ərazidə say göstəricilərinin müəyyən edilməsi üçün nöqtələr üsulundan istifadə olunur. Biz burada nöqtələr üsulu ilə kənd əhalisinin yerləşməsi və sayının təsviri sxemini görürük. Belə ki, bir nöqtə 100 nəfərlə işarə olunub və biz sxemə nəzər yetirsək, hansı ərazidə əhalinin çox, hansı ərazidə isə əhalinin yayılmadığını və yaxud da az yayıldığını müəyyən edə bilərik. Digər təsvir üsuluna areal üsulu aid edilir. Areal üsulu ilə faydalı qazıntıların, eləcə də bitki və heyvanların yayılmasını təsvir edirik. Areal üsuluna nəzər yetirsək, bizə verilən sxemdə Böyük Qafqazın şimal-şərq yamacı təsvir olunmuşdu və areal üsulu ilə ərazidə hansı bitkilərin yayıldığını müəyyən edə bilərik.
belə ki, rəng çalarlarını nəzər yetirsək, məsələn, 4-ə nəzər yetirsək, qarşıq tərkibli kolluqlar. Ərazidə, harada həmən rəng çalarını, rəqəmi görürüksə, demək ki, o ərazidə qarşıq tərkibli kolluqlar yayılıb. Və yaxud da 3, enli yarpaqlı dağ meşələri. Demək ki, 3 olan hissədə, eləcə də bu hissədə, enli yarpaqlı dağ meşələri yayılmışdır. Digər təsvir üsulu izo xətlər üsuludur. Ümumiyyətlə, uşaqlar, coğrafiyada izo eyni deməkdir. İzo hissəciyini sözün əvvəlinə artırmaqla biz müəyyən coğrafi terminlər əldə edirik. Belə ki, izoxətlər üsuluna izotermlər, izobarlar, izogiyetlər, izogalinlər, izohipslər və digərləri aid edilir. Məsələn, izoterm dedikdə eyni temperatura malik olan nöqtələri birləşdirən qapalı əyri çevrələr nəzərdə tutulur. Eləcə də izobar dedikdə eyni təzyiqli əraziləri birləşdirən xətlər nəzərdə tutulur. İzogiyetlər eyni yağıntılı əraziləri birləşdirən, izogalinlər eyni duzluluqlu əraziləri birləşdirən, izohipslər isə eyni hündürlüklü əraziləri birləşdirən qapalı əyri çevrələri təsvir edir. Gəlin onların bəzilərinə nəzər yetirək. Məsələn, izoterm dedikdə, eyni temperatura malik olan əraziləri birləşdirən xətlər nəzərdə tutulur. Məsələn, xəritəyə nəzər yetirsək, 20 dərəcəlik izoterm, 10 dərəcəlik izotermi müəyyən edə bilərik. Eləcə də izohipslər. İzohips dedikdə, eyni hündürlüyə malik olan nöqtələr nəzərdə tutulur. İzohipsləri digər adla horizontallar da adlandırırlar. Məsələn, bu qapalı əyri çevrələr eyni hündürlüklü əraziləri təsvir edir. Əziz şagirdlər, bu mövzunun sonunda verilən tapşırıqları da etməklə biliklərinizi daha da genişləndirin. İndi isə gəlin digər mövzuya baxaq. Xəritələrin təsnifatı. Əziz şagirdlər, bilirik ki, xəritələr müxtəlifdir. Belə ki, xəritələr müxtəlif əraziləri təsvir edə bilər, eləcə də müxtəlif mövzularda tərtib oluna bilər. Odur ki, xəritələri müəyyən əlamətlərinə görə qruplara bölürük. Gəlin, həmin o qruplarla tanış olaq. Xəritələr miqyasına, məzmununa, əhatə etdiyi ərazilərə görə qruplara ayrılır. Gəlin, ayrı-ayrılıqda həmin qruplara nəzər yetirək. Ümumiyyətlə, əvvəlki sinifləri yadımıza salsaq, bu xəritələri aşağı siniflərdə də görmüşdük. Belə ki, Xəzər dənizinin müxtəlif miqyaslı xəritələrdə təsviri, biz Xəzər dənizini ayrı-ayrı miqyaslarda görmüş oluruq və bu da Xəzər dənizinin müxtəlif miqyaslı xəritələrdə təsvir edilməsi deməkdir. Xəritələr miqyasına görə müəyyən qruplara bölünür, hansı ki biz onları bu xəritələrdə əyani şəkildə görə bilərik. Xəritələr miqyasına görə 3 əsas qrupa bölünür. Böyük miqyaslı xəritələr, orta miqyaslı xəritələr və kiçik miqyaslı xəritələr. Böyük miqyaslı xəritələr birin 10.000-də nisbətindən birin 200.000-də olan nisbəti aralığında olan xəritələrdir. Orta miqyaslı xəritələr birin 200.000-də olan nisbətindən birin 1.000.000-da olan nisbəti aralığında olan xəritələrdir. Kiçik miqyaslı xəritələr isə bir bölünsün 1.000.000 və daha kiçik olan xəritələrdir. Böyük miqyaslı xəritələr topoqrafik xəritələr, orta miqyaslı xəritələr icmal topoqrafik xəritələr, kiçik miqyaslı xəritələr isə icmal xəritələri adlanır və xəritələr miqyasına görə bu 3 əsas qrupda birləşir. Əhatə etdiyi əraziyə görə də xəritələr qruplaşdırılır. Onlardan birinci qrupa dünyanın və yarımkürələrin xəritəsi aid edilir. Belə ki, dünyanın xəritəsi dedikdə, biz bütövlükdə dünyanı təsvir edən xəritələri nəzərdə tuturuq. Materik okean və onların bir hissəsinin xəritələri. Bu xəritələrdə isə ayrı-ayrı materiklər və ayrı-ayrı okeanların təsir olunduğu xəritələr nəzərdə tutulur. Məsələn, gördüyümüz Afrikanın xəritəsi, eləcə də Sakit okeanın təsvir olunduğu xəritə. Bunlarla yanaşı, biz materik və okeanların müəyyən bir hissələrinin də ayrılıqda xəritələrinə rast gələ bilərik. Üçüncü qrupa isə ölkələrin və onların bir hissəsinin xəritələri aid edilir. Məsələn,
Azərbaycan Respublikasının xəritəsi, eləcə də qonşu dövlətimiz, qardaş dövlətimiz Türkiyənin xəritəsi. Ölkələrin və onların ayrı-ayrı hissəsinin xəritələrində biz bütövlükdə ölkəni, eləcə də onun ayrı-ayrı hissələrini, region və rayonlarını təsvir edə bilərik. Məsələn, Azərbaycanın xəritəsinin təsviri ilə yanaşı, Abşeron yarımadasının təsvirini, eləcə də Böyük Qafqazın şimal-şərq yamacının təsvirini, Böyük Qafqazın cənub-şərq yamacının da təsvirlərini ayrı-ayrı xəritələrdə görə bilərik. Məzmununa görə isə xəritələri iki əsas qrupa bölürük. Ümum coğrafi xəritələr və xüsusi xəritələr. Ümum coğrafi xəritələrə fiziki və iqtisadi xəritələr aid edilir. Coğrafi obyektlər onlar üzərində eyni səviyyədə təsvir olunur. Xüsusi xəritələrə isə tematik xəritələr də deyilir. Xüsusi xəritələr bir mövzunu əhatə edən xəritələrdir. Məsələn, Azərbaycanın iqlim xəritəsi, dünyanın torpaq xəritəsi. Azərbaycanın iqlim xəritəsi dedikdə, həmin xəritədə biz yalnız Azərbaycanın iqlimi ilə bağlı olan prosesləri, eləcə də obyektləri müşahidə edə bilərik. Dünyanın torpaq xəritəsi dedikdə isə dünyanın torpaqları, yayılma areallarını müşahidə edə bilərik. Yəni, bir mövzunu əhatə edən xəritələrə tematik xəritələr, eləcə də xüsusi xəritələr deyilir. Səhifə 37-də verilən tapşırıq hissəsində 3-cü tapşırığa nəzər yetirək. Yer üzərində iki məntəqə arasındakı məsafə 500 km olarsa, birin nisbəti 150 min, birin nisbəti 700 min və birin nisbəti 1 milyon 500 min miqyaslı xəritələrdə bu məsafə neçə santimetr olar? Gəlin, onların həlli qaydasına nəzər yetirək. Belə ki, yer səthində iki məsafə 500 km-dirsə, demək ki, həqiqi məsafəmiz 500 km-dir. Bizə verilən xəritənin miqyası birin nisbəti 150 mindir. Əziz şagirdlər, bizə verilən birinci miqyas birin nisbəti 150 min. 500 km məsafəni birin nisbəti 150 min miqyaslı xəritədə müəyyən etmək üçün tənasüb quraq. 1 santimetrə 1,5 km məsafə uyğun gəlir. X santimetrə isə 500 km məsafə qeyd edək. Və buradan 1,5 x bərabərdir 500, x bərabərdir 333,3. Demək ki, birin nisbəti 150 min miqyaslı xəritədə 500 km-lik məsafə 333,3 santimetr kimi işarə olunacaq. Digər miqyasla nəzər yetirsək, birin nisbəti 700 min. Yenə eyni qaydada tənasüb qursaq, 1 santimetr 7 kilometr kimi qeyd edək. X santimetr 500 kilometr. 7x 500, x bərabərdir 71,4 santimetr. Demək ki, birin nisbəti 700 min miqyaslı xəritədə 500 kilometr 71,4 santimetr olaraq qeyd olunacaq. Əziz şagirdlər, digər tapşırıqlarda nəzər yetirməklə biliklərinizi daha da genişləndirin. Özünüzə yaxşı baxın, gələn dərs görüşərik. Xudahafiz. Salam əziz şagirdlər. Bugün biz sizinlə kesiqəyə hazırlıq mövzusu ilə tanış olacağıq. Bildiyiniz kimi artıq biz bu bölmənin sonuna yaxınlaşmışıq və biliklərimizi qiymətləndirə bilmək üçün kesiqə tapşırıqlarını yerinə yetirməliyik. Və bu məqsədlə də biz bu mövzuda, bu dərsdə birinci bölmədə keçdiklərimizi yadımıza salacağıq. Bunun üçün müxtəlif suallar verilmişdir. Sualların cavablarını özünüz fikirləşin, daha sonra isə mən cavabları elan edəcəm. Gəlin ilk öncə birinci sualımıza baxaq. İnformasiyanın ötürülməsi prosesində hansı elementlər iştirak edir? Gördüyünüz kimi burada sxem verilmişdir. Siz bu sxemin elementlərini fikirləşməlisiniz.
İndi isə gəlin, doğru cavab variantına baxaq. İnformasiya ötürülən zaman ilk öncə mənbədən informasiya kodlaşdırma qurğusu vasitəsilə kodlaşdırılır və rabitə kanalı vasitəsilə qəbul ediciyə ötürülür. Lakin bu zamanda dekodlaşdırıcı qurğudan istifadə olunmalıdır ki, informasiyanı qəbul edən şəxs onu başa düşə bilsin. Və burada da maneələri təbii ki, unutmuruq. Növbəti sualımız. Qurğuların funksiyalarını müəyyən edin. Gəlin, doğru cavab variantına baxaq. Birinci şəkildə biz klaviaturanı görürük. Bilirik ki, o nə qurğusudur? Giriş qurğusudur. Giriş qurğusu kimi klaviaturadan əlavə biz skaneri, sıçanı və digər qurğuları sadalaya bilərik. İkinci şəkildə biz monitoru, yəni çıxış qurğusunu görürük. Çıxış qurğusuna da əlavə digər qurğuları sadalaya bilərik, məsələn, proyektor. İnformasiyanı emal etmək üçün biz prosesordan istifadə edə bilərik. Burada da onun şəklini görürük. Və ən sonuncu informasiyanın saxlanılması üçün yaddaş qurğularıdır. Burada isə RAM-ın şəkli verilmişdir. Biz eyni zamanda flash kart və yaxud CD, DVD disklər, sərt diski də bura aid edə bilərik. Üçüncü sualımıza nəzər yetirək. Burada InfoAz serverində yerləşən history.doc sənədin ünvanını doğru şəkildə qeyd etmək lazımdır. Gəlin, tapşırığı həll eləməyə başlayaq. Doğru cavab variantına gəlin nəzər getirək. İlk öncə protokol qeyd olunmalıdır. Bizim protokolumuz HTTP, yəni Hypertext Transport Protocol-dur. Daha sonra qoşa nöqtə və slash işarələri qoyulur. Növbəti hissədə serverin adı qeyd olunmalıdır. Bizim də serverimiz info.az serveridir. Mütləq faylla server arasında da slash işarəsini unutmuruq. Və ən sonda faylın adı qeyd olunur ki, onun da uzantısını unutmaq olmaz. Növbəti sualımız. Burada məsələ verilmişdir. Səid internetdə oyun oynamaq qərarına gəldi. O IP ünvanı vərəqə yazdı, lakin evə çatana dək vərəq cırıldı. İndi serverin IP ünvanlarını bərpa etmək lazımdır. IP ünvanlar gördüyünüz kimi fərqli formalarda verilmişdir. Biz onları düzgün ardıcıllıqla yerləşdirməliyik. Gəlin doğru cavab variantına baxaq. Ümid edirəm, siz bu tapşırığın öhdəsindən rahatlıqla gəldiniz. Burada IP ünvanları düzgün ardıcıllıqla yerləşdirmək tələb olunurdu və biz ardıcıllığı tərtib etdiyimiz zaman nəzərə almalıyıq ki, rəqəmlərin sayı 255-i aşmasın. Və burada siz həmin IP ünvanın doğru variantını görə bilərsiniz. 174.224.121.96 Bu, doğru IP ünvandır. Digər hallarda isə biz rəqəmin 255-i açdığını görə bilərik. Növbəti suala baxaq. Sual 5. İnformasiyanın ötürülməsi sürətini hansı düsturlar müəyyən etmək olar? Burada cavab variantları verilmişdir. Sizcə bu cavab variantlarından hansı doğrudur? Ümid edirəm, siz doğru cavab variantını tapdınız. Bəli, bu birinci idi. V bərabərdir, i bölünsün t. Burada V informasiyanın ötürülmə sürəti bit böl saniyələrlə hesablanır. I ötürülən informasiyanın həcmidir, bitlərlə hesablanır. T isə informasiyanın ötürülmə vaxtıdır ki, saniyə ilə hesablanır. Növbəti sualımıza keçid edək. Belə bir məsələ verilmişdir. Mars sakinlərinin əlifbası 72 hərfdən ibarətdir. Mars sakini yerə 80 simvoldan ibarət olan ismarıcı göndərdi. Bizdən tələb olunur ki, ismarıcın həcmini bitlərlə və baytlarla müəyyən edək. Yəqin ki, Hartley düsturunu xatırlayırsınız. Gəlin, həmin düsturu tətbiq etməklə bu məsələni həll edək. Şərti bir daha oxuyuruq. Mars sakinlərinin əlifbası 72 hərfdən ibarətdir. Mars sakini yerə 80 simvoldan ibarət olan ismarıc göndərdim. Deməli, burada biz Hartley düsturunu istifadə etməliyik. Hartley düsturu necə idi? N bərabərdir, 2 üstü i. Burada bizə verilib əlifbadakı hərflərin sayı, hansı ki 72-dir, bu bizim N-imizdir. N 72-yə bərabərdir. İndi isə biz buradan i-ni tapmalıyıq. İ-nin qiymətini tapmaq üçün biz i-yə müxtəlif qiymətlər verərik. Gəlin, ilk öncə 6-nı yoxlayaq. Əgər i 6 qiymətini alsa, yəni əlifbadakı hərflərin hər biri 6 bitlə kodlaşdırılsa, bu zaman n neçəyə bərabər olacaq? 2 üstü 6, yəni 64 qiymətini alacaq.
Bu isə o deməkdir ki, əgər hər bir hərf 6 bitlə kodlaşdırılsa, biz maksimum 64 hərfi kodlaşdıra bilərik. Lakin bizə 72 hərf lazımdır. Digər hərfləri kodlaşdıra bilməyəcəyik. Bu səbəbdən i-nin 6 bit alması mümkün deyil. Biz i-yə 7 qiymətini veririk. Əgər i 7 qiymətini alsa, bu zaman n neçəyə bərabər olacaq? 128-ə. İ-yə 7 qiyməti verdiyimiz zaman biz n-i 128 aldıq. Bu isə o deməkdir ki, biz maksimum 128 simvolu kodlaşdıra bilərik. Burada isə bizə 72 simvol lazımdır. Təbii ki, burada kodlaşdırmağa kifayət qədər həcm var. Deməli, biz aldıq ki, i, yəni bir simvol 7 bitlə kodlaşdırılıb. Bu oldu bizim birinci addımımız. Deməli, birinci addımda biz bir simvolun neçə bit olduğunu tapdıq. Mars sakinləri yerə 80 simvoldan ibarət olan ismarıc göndəriblər. Beləliklə, biz həmin bu ismarıcın həcmini tapmalıyıq. Bunun üçün nə etməliyik? 80-i, yəni simvolların sayını, hər bir simvolun yaddaşda tutduğu yerə, yəni 7-yə vuraraq həmin bu ədədi tapa bilərik. Bu zaman neçə rəqəmini almış oluruq? 560. Lakin bu, bitlə yazılmalıdır. Çünki biz bir simvolu bitlə tapdıq. İndi isə növbəti addımda biz bitdən bayta keçməliyik. Çünki bizdən cavab həm bit, həm də baytlarla istənilmişdir. Baytlarla hesablayan zaman isə biz 560 biti bölməliyik 8-ə. Çünki 1 bayt 8 bitə bərabərdir. Və bu zaman biz 70 cavabını ala bilərik. Beləliklə, biz bu məsələni həll etmiş olduq. İndi isə gəlin, növbəti tapşırığa keçək. Euler dairələrinə görə sorğuların yazılması formasını müəyyən etmək tələb olunur. Gəlin, hər bir diaqramın hansı sorğunu göstərdiyini təyin edək. Gəlin, ilk dairəyə baxaq. Burada biz A ilə B-nin kəsişməsinin götürüldüyünü görürük. Bu isə o deməkdir ki, bu sorğu A və B olaraq qeyd olunmalıdır. Digər nümunəyə baxsaq, biz hər üç dairənin işarələndiyini görərik. Bu isə A və ya B və ya C mənasına gəlir. Növbəti tapşırığa baxaq. Növbəti Euler-Ver diaqramında biz hər üç dairənin kəsişməsinin götürüldüyünü görürük. Bu isə hər üçünün V ilə birləşməsi mənasına gəlir. A və B və C. Növbəti tapşırıqda isə biz yalnız A və B-nin işarələndiyini görürük. Bu isə o deməkdir ki, A və ya B sorğusu burada tətbiq olunub. Beləliklə, biz burada A və B, A və ya B və ya C, A və B və C və ən sonuncuda isə A və ya B cavablarını almış oluruq. Təbii ki, siz burada V-ni və V-yanını işarələrlə təsvir edə bilərsiniz. Hansı ki, platformada sizdən cavablar məhz bu formada tələb olunacaq. Beləliklə, əziz şagirdlər, biz bugünkü mövzumuzda bu bölmədə keçdiklərimizi yadımıza saldıq. Müxtəlif tapşırıqlar vasitəsilə biliklərimizi möhkəmləndirdik. Ümid edirəm, KSG tapşırıqların öhdəsindən rahatlıqla gələcəksiniz. Sağ olun, növbəti dərslərimizdə görüşərik.